Teknofest Türkiye'nin Sənaye ve Texnologiya Nazirliğini, eləcə də Səlcuq Bayraqdarı rəhbərlik etdi. Türkiye Texnologiya Takımı Vəqfinin təşkilatçılığı ilə 2018-ci ildən hər il keçirilib və bu il ilk dəfə xarici ölkəyə çıxarılaraq Azərbaycanda təşkil olunub. Bizim için bir hayal ilə başlayan ve etkisi sınırları aşan Teknofest Azərbaycana hoş geldiniz. Bugün ülkelerin bağımsızlıklarını korumaları ve ulusların kendi kaderini tayin edebilmeleri için yüksek teknolojiye sahip olmanın ne derece önemli olduğunu hepimiz görüyoruz. Yerli təşkilatçısı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi olan Teknofest Azərbaycan Festivalında iştirak üçün 32 ölkədən 287 startup müraciət edib. Onlardan 101-i Azərbaycandandır və 50-si finala vəsiqə qazanıb. Türkiye'nin Sənaye ve Texnologiya Naziri Mustafa Varank iki ülkenin əlaqədar nazirliği arasında imzalanan birgə əməkdaşlığa da protokola uyğun olarak Türkiye'deki texnoparkların benzerini Azerbaycan'da qurmaq niyyətində olduqlarını deyib. Türkiye'de 2018 yılından beri düzenlediğimiz festivalde her yıl yüz binlerce evladımız bu coşkuyu yaşıyor. Festivalimiz her yıl kendi rekorunu kırarak yoluna devam ediyor. İnşallah Teknofest Azerbaycan'da kardeşlerimizin teknoloji serüveninde adeta bir mihenk taşı olacak. Teknofest Azerbaycan Festivali çerçevesinde Azerbaycan kırıcılarının Bakı semasında avia şovu geçirildi. 4 gün keçiriləcək festivalda ümumilikdə 200 mindən çox ziyarətçinin iştirakı proqnozlaşdırılır ki, onlardan 500-ə yaxını 33 ölkədəndir. Tədbirdə qlobal bazarlara çıxış potensialı olan startapçıların, yerli və əcnəbi mentorların, xarici ölkələrdən investorların və venture fondların iştirakı nəzərdə tutulur. Südabə Cangirli, ASTV Xəbər.